Ha. Benim kardeşim uşaqları təsadüfən bura gəldiklərinə görə də işinə əlaqədar. Mən yazdığım şeirlərdən birini sizin şərəfinizə oxuyacağım. Vətən, vətən söyle sen kiminsən? Salam ey torpaq, gəl mən danışım, sən qulaq as. Eşidirsən mi gəlir həm bağırtı, həm bu avaz. Değil mi? Vətən, söyle sen kiminsən? Yetmişi haqlasam da yenə ürəyimin başında mən tək sənə yer saxlamışam. Vətən, söyle sen kiminsən? Mən indi anlamışam ki, sən yalnız kasıbların, şəhidlərinsən. Şəhid nəvələrimdən mən doya bilməmişəm hələ. Qəhərdən boğulub batdım, fərəhdən çağlayıb daşdım, dərddən bir qala yarattım, qoşa bayraqlar üzətdim. Vətən söyle sen kiminsən? Həyat sən nə qəribəsən? Kimdən səndən doydu getdi? Polis qurban ömrü boyu sistemindən yedi getdi. O acı göz yaşlarıyla ürəyindən iskil getdi. Əsir düşən yurdumuzu yağlardan almaq üçün 3000'lik şəhid vermişəm, 10.000 düşmən öldürmüşəm, 3000'lik qazi dönmüşəm, 100 ölüb bir dirilmişəm. Vətən söyle sen kiminsən? Gedənlərimin hamısı vətən sağ olsun dedilər. Yurdumu azad eləyir, rahat gedirik dedilər. Faizimi bahar edip zafer kazandık dediler. Məkir şeytan balasıyla son qana dək savaşmışıq. Lənət şeytana deyib mən Farsdan, Firəngdən uzaqlaşmışıq. Türkümə bel bağlamışıq, qaya qanı durmuşuq. Vətən söyle sen kiminsən? Son qana dək savaşdıkça düşmənlər yurtdan qovuldu. Mən deyənlər olmasa da düşmənin burnu ovuldu. Həyatım acı olsa da təhlükələrim soğuldu. Vətən söyle sen kiminsən? Oğul var, dağlara yüktür. Oğul var, dağdan böyüktür. Onları zaman daşıyır. Şəhid var. Şəhid var. Vətənin özüdür. Xalqın qəlbində yaşayır. Bu hikməti anlamayan heyvanlar kimi yaşayır. Əzabı çox olsa yenə yollarında can qoymuşam. Vətənim dara düşəndə, vətənin səngərlərində silaha sarılmışam ben. Vətəndaşı olmuşam ben. Vətən söyle sen kiminsən? Sosyal yazılım türüdür çocuklar. Vətən söyle sen kiminsən? Sən dəyərdən düşənin mi? Bəlkə şəhidləriminsən? Cibqırxan məmurlarım mı? Burada görebilirsiniz. Vətən Sadece, söyle sen kiminsən?
Xilasına can atım mı? Yoksa gazilerim misən? Dur bir lənətə gələsən. Dürüst bir cavab ver mənə. Əgər haqsızlıq eləsən, ən azı mənim kimisən. Cəhənnəmi görəcəksən. Doğru söyləsən kiminsən? Vətən söyləsən kiminsən? Sən haqqımı yiyənimmi? Sən bu günün dünənimmi? Şər böhtan söyləyənimmi? Küçədə dilənimmi? Vətən üçün ölənimmi? Mərdi namərd edənimmi? 47 il polisdə mən rüşvət nədir bilməmişəm. Mən də bu yolu özümə bir həyat yolu seçmişəm. Ayağında qəlpələri düşmənlərdən almışam mən. Vətən söyləsən kiminsən? Sənə xidmət etmək üçün bir ömür mənə yetmədi. Mənasız keçən günlərim zamanla yola getmədi. Ömür də vəfa etmədi. Vətən söyləsən kiminsən? Hər gün cibə girənimmi? Oğru vətənpərvərimmi? Yalan saxta vəkilimmi? Haqqa quyub qazanların milli nadirliklərimmi? Vətən söyləsən kiminsən? Sənə görə qan tökənin, yurduna canın verənin, vətən satan heyvərənin, qürurunla əyləyənin, torpağa şəhid gedənin, vətən söyləsən kiminsən? Heç kimdən işim yoxdur, üzür məni nadan sifət, haqq sözümə zaval yoxdur, mən doğulmuşam tək sifət, hədyanlarla heç haram yox, şəhidsiz də vətən yoxdur, vətən söyləsən kiminsən? Kaş hər kəs dürüst olaydı, əməli salih olaydı, hər insanda bizcə sifət, dəyişməmiş üz olaydı, mükəmməl insan olaydı, vətən sevdalı oğullar, vətən hər kəsin olaydı, vətən yalnız şəhidindir, vətən söyləsən kiminsən? Səndə qanlar tökənlərin, öz qanından, öz canından keçənləri, vətən söyləsən kiminsən? Deməli şəhidlərinsən. Diqqətinizə görə sağ olun. Çəkil torpağımdan ey yağı düşmən, mən şeytanın ümidini üzən millətəm. Dünyanı üstümə qaldırdın yetər, dünyanın dərdinə dözən millətəm. Çəkil torpağımdan ey yağı düşmən, mən şeytanın ümidini üzən millətəm. Dünyanı qaldırdın yetər, dünyanın dərdinə dözən millətəm. Bu dünyanın dərdinə dözən millətəm. Düşmənin bağrını kəram